Yeni Azərbaycan Partiyası sədrinin müavini mərkəzi aparatın rəhbəri Tahir Budaqovun başçılıq etdiyi nümayəndə heyəti Çin Kommunist Partiyasının dəvəti ilə Şanxay Əməkdaşlıq Təşkilatının siyasi partiyalar forumunda iştirak etmək üçün Çin Xalq Respublikasına səfər edib. Bu barədə YAP-dan məlumat verilib. Bildirilib ki, aprelin 23-də YAP sədrinin müavini mərkəzi aparatın rəhbəri Tahir Budaqov Sincan Uyğur Muxtar Rayonu Partiya Komitəsinin katibi Ma Sinju ilə nümayəndə heyətlərinin rəhbərləri arasında keçirilən görüşdə iştirak edib. Ma Sinjuy Çinin foruma dəvət olunmuş bütün siyasi partiyaların təmsil etdikləri ölkələrlə istər iki tərəfli, istərsə də Şanxay Əməkdaşlıq Təşkilatı çərçivəsində əlaqələrin inkişafına böyük önəm verdiyini vurğulayıb. Daha sonra nümayəndə heyəti Urumçi şəhərində keçirilən Şanxay Əməkdaşlıq Təşkilatının siyasi partiyalar forumunun açılış mərasimində və plenar sessiyasında iştirak edib. 23 ölkədən 200 nəfərə yaxın nümayəndənin iştirak etdiyi forumun açılış mərasimində Sincan Uyğur Muxtar Rayonu Partiya Komitəsinin katibi Ma Sinjuy, Çin Kommunist Partiyası Mərkəzi Komitəsinin Beynəlxalq Əlaqələr şöbəsinin müdiri Liu Jianchao, Şanxay Əməkdaşlıq Təşkilatının baş katibi Nurlan Yermekbayev, eləcə də bir sıra üzv ölkələrin siyasi partiya təmsilçilərinin çıxışlarında 2001-ci ildə yaradılmış şərtin bugünədək keçdiyi inkişaf yoluna nəzər salınaraq, təşkilatın Avrasiyada siyasi dialoq və qarşılıqlı faydalı əməkdaşlıq şəraitində sabitlik, təhlükəsizlik və dayanıqlı inkişafa verdiyi töhfələr xüsusi vurğulanıb. Qeyd olunub ki, şərtin daim sülh və çoxtərəfli işbirliyini təşviq edən beynəlxalq təşkilat kimi nüfuzunun artması onun üzvləri və tərəfdaşlarının sayının çoxalmasını da şərtləndirib. YAP nümayəndə heyəti Sincan Uyğur Muxtar Rayonu Partiya Komitəsinin katibi Ma Sinjuy və Çin Kommunist Partiyası Mərkəzi Komitəsinin Beynəlxalq Əlaqələr şöbəsinin müdiri Liu Jianchao'nun adından verilən rəsmi ziyafətə də qatılıb. Səfər çərçivəsində həmçinin nümayəndə heyətinin Urumçi Şəhər Planlaşdırılması Muzeyi, Urumçi Şəhər İdarəetmə Mərkəzi, Urumçidəki Beynəlxalq Sərgi və Konferans Mərkəzindəki Terrorizm və Ekstremizmlə Mübarizə sərgisi ilə tanışlığı olub. Eyni zamanda Muxtar rayonunun Çansi şəhərində elektrik enerjisinin ötürülməsi və transformasiyası üçün avadanlıqlar istehsal edən Tibeya şirkətinin qərargahı və Sincan Kənd Təsərrüfatı Sərgi Parkına ziyarət təşkil edilib. Qeyd edək ki, YAP sədrinin müavini mərkəzi aparatın rəhbəri Tahir Budaqovun başçılıq etdiyi nümayəndə heyətinə mərkəzi aparatın beynəlxalq əlaqələr və humanitar məsələlər şöbəsinin müdiri Hülya Məmmədli və Yeni Azərbaycan qəzetinin baş redaktoru Alqış Musayev daxildir.